Salam var vaxtınız xeyir əziz kanal izləyiciləri. Bugün bu gözəl mülkümüz İsmaili rayon Uzqardağ kəndindən birində satışa çıxarılıb. 12 sotdan ibarətdir. Sənədləri qaydasındadır. Hər bir meyvə ağacından içərisində var. Gördüyünüz kimi çox gözəl, səliqəli bir bağdır. Həyətin çıxarışı yəni sənəti qaydasındadır və həyət 12 sotdan ibarətdir. Bu hər tərəfdən də yəni göstərəm ki, qonşuluqdadır, yaşayış yerindədir. Və bütün meyvə ağaclarından həyətdə var. Funduq, alma, qoz, armud bütün meyvə ağaclarından bu bağda var. Çox gözəl, səfalı bir yerdir. Qeyd edim ki, rayona yaxın kəndlərdən birindədir. Gördüyünüz kimi bax elə buradan dağ ətəyi bir kəndimizdir. Çox gözəl, səliqəli bir yerdir. Maraqlananlar əlaqə telefonumuza zəng edə bilər, ətraflı məlumat ala bilər. Qeyd etdiyim kimi 12 sotdan ibarətdir. Təcili satılır. Zoğal ağacından belə. Yəni hər bir meyvə ağacı var da, yəni hansından desəniz var. Əlaqə saxlamaq üçün əlavə suallarınız olarsa əlaqə telefonumuza zəng edib bütün məlumatları ala bilərsiniz. Vaxtınız üçün təşəkkür edirəm.